Welcome. Welcome to my channel. Salamlar millet. Salam salam. Necəsiz? Yaxşısınız 100%. Benzin də qiyməti qalxıb. Benzin qiyməti qalxıb ona görə 5 qon. Gedirik bu gün üzməyə. Dedik çox istəyir özümüzü verək sərinliyə. Hava çox istəyir, dəhşət istəyir. Nəfəsim kəsilir. Pah. Gəlmişik elindən üzməyə. Elmi. Çatar bəcə. Elmin yaşam müzadiyyəsidir. Thank you.